deyirəm də qəşə giymiş məni havası var. Sakit! Və sakit olun, oğlan evindəyik. Anan olsun, oğlan evindəyik. Narahat olma, ələtdir. Ala qudanla biz özümüz söhbət eləyərik. Axı, adət ənəniyə görə əvvəlcə axsaqqal danışmalıdır. Axsaqqal? Hə. Problem yoxdur. Buyur, çıxış məlim, danış. Bəs çıxdıyıləcə, otur aşağı. Hə, özünüz ağır aparın, şəhərdən gəlmişik. Bizə çıxdı yaraşmaz. Hə? Yol verin, qudan gəlin. Yol verin, qudan gəlin. Bizi biabır eləmə. Sən gərək elə hərəkət eləyəsən ki, hamı qalxıb səni alqışlasın. Eləyim də. Qardaşımdır. Xoş gəlmisiniz. Xoşunuz olsun. Elə səhərdən sizi gözləyirik. Allah razı olsun. Bəs qız kimdir? Qız? Ay deyirəm. Ay deyirəm, Rusiyanda prezidenti Medvedev seçildi. Baş nazirdə oldu Putin. Qız da budur. Amma deyirlər Putin təzdən prezident seçilsin. Qəşək qız da. Belə olsa Medvedev də olacaq baş nazir. 3-4 dəfə qızı stiflər verməmişəm. Ümumiyyətlə, son vaxtlar Azərbaycanda çox güclü iqtisadi inkişaf gedir. Razısınız? Razıyıq, razıyıq. Razısa onda Allah xoş. Bax dərəsin bizim təqdə. Bax, peşman olmayacaqsınız. Bizim qızımız çox uzaq görən qızdır. Hər şeyi əvvəlcədən hiss eləyir. Bax, mən işdən çıxıb evə gələndə ac oluram. Gəlib baxıram ki, ayaq, stolun üstündə mənim ürəyim istəyə yemək hazırdır. Yata bax, ha. Bir dəqiqə, çinmək istəyirəm. Gəlib baxıram, ay, hamam ipsdi, paltarlar tərtəmiz məni gözləyir. Fikir var, ha? Misal üçün, misal üçün. Ha? Bizim qızımız sizin oğlumuzla evlənəcək. 9 aydan sonra da uşaq olmalıdır. Utanırım. Amma bizim uzaq görən qızımız uje hamilədir. Sevindiğinə bellidir, baba olacaq, baba olacaq. Özün helal, ha, özün helal. Mən də prinsdə 5-dən də özüm 9-dan tulluyum. İndi isə qızımız, oğlumuz şirin çay gətirsin. Uy. Ay Allah, nə qəşəngdir. Özü də təmiz ev oğlanıdır. Özü də qaşlarını almayıb. Həri. Oğlum, oğlum nə deyirsən? Qız xoşuma gəlir. Budur qız. Ha. Axı siz mənə başqa şəkil göndərmişdiniz. Sevgilim, nəhayət ki biz görüşdük. Hə, nə deyirsən? Qızıma ərə gəlirsən? Bilirsiniz, mənim axı evim yoxdur. Narahat olma, əzizim. Atam ölməyib ki. Bilirsiniz, mənim axı işim də yoxdur. Narahat olma, əzizim. Atam ölməyib ki. Bilirsiniz, mən axı sonsuzam. Mənim övladım olmayacaq. Narahat olma, məli uşaqlar ölməyib ki. Ana. Atam qərdişim bəy oğlan. Əli ayağı əsir ala bunu, neynəmişsiz ala buna? Həyəcandan mı əzizim? Hər şey yaxşı olacaq. Biz xoşbəxt olacaq. Kövrəldim, ey, kövrəldim.